İsrail ilə Hamas arasındakı gərginlik artır, döyüşlər şiddətlənir. İsrailin şəhərləri raket atəşinə məruz qalıb, 800 nəfər həyatını itirib, yaralıların isə 2400-ü ötdüyü bildirilib. İsrail cavab olaraq Qəzada olan qruplaşmaya aid bazaları məhv edir. Avropa İttifaqı isə Fələstinə yardımı dayandırdığını bildirib. İsrail ve Hamas güçleri arasındaki çatışmalar 3. gününde ve artık Kudüs'te günlük yaşam adeta diken üstünde sürüyor. Kudüs'te kimi zaman çatışma sesleri yankılanıyor, kimi zamansa sirenler ve bombardıman sesleri duyuluyor. 24 TV muhabiri İlayda Ayçiçek, İçtimai TV için Kudüs'ten bildiriyor. İsrailin Qəzza əməliyyatı, Həmasın gözlənilməz hücumu dünya mediasının gündəmindədir. Həmas döyüşçülərinin hücumu nəticəsində yüzlərlə insan həyatını itirdi. Kimindən çox sakin isə xəsarət aldı. İsrailin şəhərləri raket atəşinə məruz qalıb. İsrailin Həmasa cavabı gözlənilən olub. Qəzzada olan qruplaşmaya aid bazılar məhv edilir. Tərəflər silah və canlı qüvvə ehtiyatını artırır. Döyüşlər şiddətlənir. Belə olan təqdirdə dünyanı bir sual düşündürür. Döyüşlərin sonu nə vaxt olacaq? Bunu çox tez bitəcəyini düşünmürəm. Bir neçə gün və ya həftələr davam edə bilər. Bununla belə biz həmişə münaqişənin əsas səbəblərinə qayıtmalıyıq. Əgər bunu etməsək, eyni hadisələri təkrar-təkrar müzakirə etməli olacağıq. Gün ərzində İsrailin paytaxtı daxil olmaqla bir neçə şəhərində həyəcan siqnalları verilib. İsrailin Müdafiə Nazirliyinin sözçüsü Daniel Hagari'nin keçirdiyi mətbuat konferansında bildirilib ki, artıq Qəzza zolağında qruplaşmaya məxsus xeyli sayda hədəf məhv edilib. Sərhəd yaşayış məntəqələrinə isə nəzarət tam bərpa olunub. Bəs görəsən, İsrailə qəflətən hücum həyata keçirən Həmmasın məqsədi nə olub? Görünür, Həmas bu plan üzərində uzun müddət çalışır. Düşünürəm ki, bir çox insanlar çətin, lakin proqnozlaşdırıla bilən status quo-ya artıq öyrəşmişdir. Hansı ki, Qəzada zaman-zaman bir neçə gün vəziyyət gərginləşir, raket atəşləri yaşanır və itkilər olur və sonra belə bir gərginlik atəşkəslə başa çatır, amma əslində heç nə dəyişmir. Düşünürəm ki, Həmasın məqsədi bu vəziyyəti dəyişmək idi. İsrail tərəfi artıq bəyan edib ki, Qəzza zolağında olan Həmasın bir neçə strateji mərkəzinə geniş miqyaslı hücumlar həyata keçirilib. Sərhəd yaşayış məntəqələrini isə nəzarət tam bərpa edilib. Həmçinin İsrail ordusu Livanda olan Hizbullah mövqeylərini də bombalamağa başlayıb. İsrail hava hücumları ilə yanaşı, quru əməliyyatlarına da hazırlıq görür. Artıq tanklar və zirehli texnikalar Sidirot bölgəsi istiqamətində cəmləşdirilir. Ekspertlər quru əməliyyatlarının məhz bu istiqamətdən həyata keçiriləcəyini düşünür. Yaxın gələcəkdə İsrail yeni əməliyyatlara başlayaraq, Həmas bazalarını məhv etmək və girov götürülən insanların geri qaytarılmasını həyata keçirmək üçün tədbirlər görəcək. İsrailin Qəzza zolağına daxil olmaq planı var. Həmasın da buna qarşı planı mövcuddur. Hava hücumu ilə yanaşı, quru əməliyyatlarının da şahidi olacağı. Ehtiyatda olan hərbiçilərini geri çağıran rəsmi Təl-Əvivin quru əməliyyatlarına tez bir zamanda başlayacağı gözlənilir.